Azərbaycanın xalq şairi, tanınmış dramaturq, ədəbiyyatşünas və ictimai xadim, SSR-nin və Azərbaycan Respublikasının dövlət mükafatları laureatı Bəxtiyar Vahabzadənin 90 illik yubileyinin keçirilməsi haqqında Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin 14 yanvar 2015-ci il tarixli sərəncamına uyğun olaraq Xırdalan şəhər 9 nömrəli tam orta məktəbi müəllimi İradə Talıblının tədris etdiyi Azərbaycan ədəbiyyatı tarixi fənində Bəxtiyar Vahabzadə yaradıcılığının səciyyəvi xüsusiyyətləri adlı açıq dərs keçirildi. Tədbirdə Abşeron rayonu bir neçə təhsil ocaqlarının rəhbərləri və pedagoji kollektivi iştirak etdi. Xırdalan şəhər Heydəriyev mərkəzində təşkil edilən açıq dərsdə İradə Talıblı Bəxtiyar Vahabzadə haqqında ümumi məlumat verərək bildirdi ki, şair Azərbaycan ədəbiyyatı tarixinin görkəmli simalarındandır. Milli mənəvi dəyərlərə hörmət və ana dilinin saflığının qorunması istiqamətində Bəxtiyar Vahabzadənin fəaliyyətini qeyd edən pedaqoq şairin öz dövrünün əsgəri olduğunu bildirdi. İradə Talıblı Bəxtiyar Vahabzadənin yaradıcılığında toxunduğu mövzulardan söz açaraq, Cənub mövzusunun şairin poeziyasında qırmızı xətt kimi keçdiyini söylədi. Tədbirdə Xırdalan şəhər 9 nömrəli tam orta məktəbin direktoru Həcər İbrahimova açıq dərsin çox yüksək səviyyədə keçirildiyini bildirdi. Direktor bu cür mövzuların tez-tez açıq dərslərdə müzakirəsinin vacibliyini diqqətə çatdırdı. Daha sonra Abşeron rayon təhsil şöbəsi müdür müavini Pərviz Əhmədov, Xırdalan şəhər 2 nömrəli tam orta məktəbin direktoru Ədalət Cəmalova, Saray qəsəbə 3 nömrəli tam orta məktəbin direktoru Təyyibə Hüseynova çıxış edərək bildirdilər ki, şair, filosof, akademik, ictimai xadim olan Bəxtiyar Vahabzadə poeziyasında insanı daim mənəvi ucalığa səsləyib. Bildirildi ki, onun poetik fəlsəfi məzmunu yaradıcılığı milli poeziyada vətəndaşlıq ruhunun qüvvətlənməsində və ədəbi ictimai fikrin istiqlal ideyaları ilə zənginləşməsində böyük rol oynayıb. Tarixi mədəni dəyərlərə ehtiram və ana dilinin saflığının qorunması Bəxtiyar Vahabzadənin fəaliyyətinin mühüm istiqamətlərindən biri olub. Tədbirdə tələbələrin ifasında Bəxtiyar Vahabzadənin müəllifi olduğu şeirlər dinlənildi. Sonda açıq dərs müzakirələrlə yekunlaşdı. Elnarə Nəsədinqızı Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.